2-ci hissə test toplusu. Yeni toplu vektorun koordinatları, uzunluğu, cəmi, fərqi və ədədə vurulması testlərinin izahına baxaq. 1-ci sual: A vektoru və B vektoru verilib. A - B vektorunun komponentlərini tapın tələb olunur, yəni koordinatlarını tapın. A vektorundan B vektorunu çıxmaq üçün 1-dən 3-ü çıxıram, eləyir -2. -3-dən 1-i çıxıram, eləyir -4. Cavab eləyir -2, məf -4. Üçüncü sualımızda bizdən vahid vektoru soruşur. Variantların hamısını bir-bir yoxluyub bütün vektorların uzunluqlarını tapmaq lazımdır və hansının uzunluğu 1-ə bərabər olsa, cavabımız da həmin variantdır. Bu üçüncü yəni C maddinə baxaq. C bəndindəki vektorun uzunluğunu hesablayaq. Kök altında -1-in kvadrat + 0-ın kvadrat. Yəni kök altında 1 və cavab çıxır 1. Deməli, üçüncü sualımızdakı cavabımız C bəndidir. 3-dən 8-ə kimi eyni sualdır, eyni tipdir. 8-ci sualın izahına baxaq. A vektorunun daxili uzunluğunu tap. Uzunluğunu tapmaq üçün modul A = kök altında koordinatların kvadratlarıcan 5-in kvadrat kvadratı üstəcə 12-nin kvadratı. 25 üstə nə e, 144-də 169 və cavab çıxır 169-dan 13. 9-cu sualda eyni tipli sualdır. Ondan ona görə 10-cu suala baxaq. De C D vektorunun koordinatlarını tapın. Bu da sadə sualdır. E, Sondan əvvəli çıxmaq lazımdır. Son D-dir, C isə əvvəldir. -1-dən 3-ü çıxanda eləyir -4, 3-dən -2-ni çıxanda eləyir 5. CD vektorunun koordinatları eləyir -4 5. E, 12-ci sual. 11-dən 12-nin olduğuna görə 13-ə baxırıq. Deyir, 3a + 2b vektorunun komponentlərini tapın. A-nın və A vektorunun koordinatlarını 3-ə vurmalıyıq. B vektorunun koordinatlarını 2-yə vurmalıyıq və alınan koordinatları toplamalıyıq. Birbaşa şifahi vurduğum 3-ü a-ya, 3-ü 3-ə vurduqda 9, 3-ü -4-ə vurduqda eləyir -12. Üstə gələr 2-ni vurduqda -2-yə eləyir -4, 2-ni vurduqda 5-ə eləyir 10. 9-u sənə -4 gələndə eləyir 5, -12-ni sənə 10 gələndə eləyir -2. Cavabımız 5, - 2 edir. 12-ci sual 5 - 2, yəni C bəndi. 14-cü sualımıza keçək. Deyil, x-in hansı qiymətində x-in hansı qiymətində bu vektorun uzunluğu 10-a e, bərabərdir. Vektorun uzunluğunu tapanda nə nəyidir? Kök altında -6-nın kvadratı + x-in kvadratı + 8-in kvadratı. Deyil, bu vektorun uzunluğu 10-dur. Hesablayanda 36 ilə 64 gəlirik, eləyir 100. 100 + x kvadratı = 10. Hər tərəfini kvadratda yüksəldəndə kvadratla kök gedir. x kvadratı = 100-ü də sağa keçirəndə edir 0. x də bərabərdir 0. Yəni 14-cü sualda cavabımız edəcək 0, yəni e bəndi. 16-cı sual. 16-cı sualda 16 16 vektorla əməliyyat tapın deyir. Yenə bu sadə sualdır. A vektorunun koordinatlarını koordinat yani üçüncün yani, yoktur, A B vektorunun koordinatlarına toplayacağı. Sadəcə burada 3 koordinatı var. Yəni 3-cü yəndə 3-cünü toplayacağı. Burada yəni narahatçılığa heç bir əsası yoxdur. Bərabərdir. 3 üstünə -2 gələndə eləyəcək 1, -1 üstünə -2 gələndə eləyəcək -3, 6 üstünə 1 gələndə eləyəcək 7. A vektoruna B vektorunun cəmi bu şəkildə tapılacaq 16-cı sualda. Yəni 1, -3 və 7. ə axıncı burda -1 olmalıdı. Toplayanda eləyəcək. Burada 6 ilə -1 gələndə 5 eləyəcək. Yəni şəxsət köçürmüşdüm. 19-cu sual. 19-cu sualda deyir ki, C bərabərdir 4a/b vektorunun uzunluğunu tapın. Birinci bunu hesablayacağıq, sonra isə uzunluğunu tapacağıq. 4-ü buracaq a vektoruna və b vektoruna toplayacağıq. 4-ü a vektoruna vuran da 4-ü mənfi b-yə vuracağıq. Eləyəcək -4 4 üstəcələk b vektorun koordinatları nədir? 1 3. Bu formada yazandan sonra topluyuruq. -4-ü 3-lə birgə gələndə -3, 4-ü 3-lə birgə gələndə 7. Və vektorun uzunluğunu tapanda kök altında -3-ün kvadratı + 7-nin kvadratı. O da bərabər kök altında 9 + 49, o da kök altında 58 eliyəcək. Yəni bu, bu hissəsini daha yazmıram amma şərh fahişə kök altında bu ikisinin kvadratları cəmi və cavabı alırıq. 23-cü sualda a*b vektorunun uzunluğunu tapın və ya a*b vektorunu tapın deyir. İndi isə deyir a və b-ni toplayın, daha sonra isə uzunluğunu tapın. İlk öncə toplamalıyıq, sonra uzunluğunu hesablamalıyıq. Məntiqin içində 3 üç gələndə eləyəcək 1, 5 üstünə 1 gələndə 6. a*b vektorunun uzunluğunu, modulu, mütləq qiymətini tapın deyirsə, dəfələrlə demişəm, eyni şey görünür. 1-in kvadratı + 6-nın kvadratı. 36 ilə 1 gələndə eləyirik kök altında 37. 23-cü sual kök altında 37. 25-ci suala baxırıq. 25-ci sualda vektorun e, koordinatlarını tapın deyir, komponentlərini tapın deyir. 3 2 cavabını götürsəniz, birinci cavabınız səhv olacaq. E, Deyirik, ox ok işarəsi vektorun sonunu, bu nöqtə isə vektorun başlanğıcını göstərir. Vektorun başlangıcının koordinatları x oxunun üzerine düştüğüne göre x oxunun üzerinde ilk x 0'dır. Yani bu noktanın koordinatları 3, 0 edir. Ve bu noktanın koordinatları ilk oxunun üzerinde olduğuna göre x 0'dır. Yani 0, 2. Sonra e, vektorun ve son noktasının koordinatlarıdır gördüğümüz e, koordinatlar. Vektorun koordinatını tapanda 0'dan 3'ü e çıxıram. Yani 3, 2-dən 0-ı çıxıram, eləyir 2. Biz vektorun başlanğıc və son nöqtələrini təyin elədik koordinatlarını, daha sonra isə sondan əvvəli çıxdı və beləliklə -32 cavabı bizim düzgün cavabdır. 27-ci sualda deyir ki, vektorlar verilir, ABCD m vektorları. Deyir bu vektorlardan əks istiqamətli olanları seçin. Mən birbaşa düzgün cavabı yazmışam bura və bu düzgün cavabı necə təyin edirik? Bu sualı işləyəndə variantlarla işləmək daha qısa başa gəlir. C variantındakı vektorlara baxaq. A və B vektoru verildir, B və M vektorları verildir. Bunlar əks istiqamətli olduğunu necə bilərik? 4-ü -8-ə böləndə eləyir bölə -1/2. 4 bölək -8 -1/2. 6-nı -12-yə böləndə eləyir yenə -1/2. Yəni vektorların uyğun koordinatlarının nisbəti e, eyni bir mənfi k ədədinə bərabərdir. Burada k-miz -1/2 olduğuna görə həm bu vektorlar əks vektorlar olacaq. Deməli əks olduğunu necə təyin edirik? Hər uyğun koordinatları bir-birinə bölürük və doğru bərabərlik alarsa və cavablar da üstəgəl mənfi olarsa, məsələn burada böləndə nə alınır? -4-ü -8-ə böləndə mənfi, -1/2, 6-nı -12-ə böləndə -1/2. Komuz maqnit cikləri olduğuna görə bu vektorlar bir-birinin əksi olacaq. Eyni xədiyə ilə B vektoru və M vektorunu oxuyuruq. Mən 8-i 2-yə böləndə mərfi -4, -12-ni 3-ə böləndə -4. Deməli, əgər 4 olsaydı bizim cavabımız bunlar eyni istiqamətlidir. Cavabımız mənfi olduğuna görə və -4 olduğuna görə B vektoru ilə də M vektoru əks istiqamətli vektorlar olacaq. Deməli, düzgün cavabımız 27-ci sualda C bəndidir. Keçirik 30-cu suala. 30-a kimi e, istədiyimiz tiplərdir. 30-cu sualda nə deyir? A və ve B vektorları verilildir koordinatları ilə. Deyir bu vektorların cəminin modulu 17-dir. M-i hesablayın. İlk öncə A və ve B vektorlarının cəmini tapdıq alıb. A vektoru + B vektoru = cəmi. 5 üstünə 3 gələndə edir 8, 7 üstünə M gələndə eləyib sadəcə 7 üstəgəl M. Növbəti addımda deyir ki, yəni bu vektorun uzunluğu 17-dir. Onun da kök altında 8-in kvadratı üstəgələk 7 koordinatı 7 üstəgələk m-in mötərizə kvadratı bərabərdir cavabımız 17. Bu vektorun cəmini hesabladıq. Cəmi oldu bu vektor və bu vektorun a/b vektorunun uzunluğu da kök altında koordinatların kvadratları cəmi şərtdə verilibdir 17. Soruşur ki e m-i tapın. E m-i tapmaq üçün ilk öncə Bu tənliyi həll etmək üçün kvadrat ata yüksəldib kökü yoxa çıxartmaq lazımdır. Kökü yoxa çıxardarkən hər tərəfini bu şəkildə kvadrat ata yüksəldirəm. Kvadratla kök gedir, qalır 8-in kvadratı 64 + 7^m-in mötərizə kvadratı bərabərdir 17-nin kvadratı da 289. Mötərizəni açıb kvadrat tənliyi ilə həll etmək olar, uzun başa gəlməsin deyə 64-ü sağa keçirirəm. 64-ü sağa keçirəndən sonra 289-dan 64-ə çıxmaq lazımdı. Eləyəcək 225. Daha sonra 7+m=15, 7+m=-15 tənliyini həll edirik qısaca. 7-ni sağa keçirəndə m-imiz 15-7 edir 15 8. Burda da 7-ni sağa keçirəndə m-imiz -15-dən 7-ni çıxanda -22. m-in 2 qiyməti var: -22 və 8 variantlardan tamim cavabı seçirik A bəndi. 32-ci suala baxaq. 32-ci sualda poligon çəkilibdir. Şərhdə verilənlər var və ona uyğun AB vektorunu ifadə etməliyik. Bu vektoru, yəni AB vektorunu A və B vektoru ilə ifadə etməliyik. Bu hissədə A O-dur. Uşaqlar, biz vektorların toplanmasının cəbri üsulunu öyrənmişdik keçən səfərki videolarımızda. Vektorların toplanmasının Həndəsi üsulu var. Həndəsi üsulu iki cürdür: üçbucaq qaydası və paralleqram qaydası. Üçbucaq qaydasına əsasən vektorların toplanmasına baxaq. Bu olsun bizim məsələn A vektorumuz. Bu vektor olsun, tutaq ki, B vektorumuz. A və B vektorunu üçbucaq qaydasına görə toplamaq üçün ilk öncə müstəvisdə hər hansı bir nöqtə qeyd olunur nöqtə qeyd olunur. A vektorunu parallel köçürməklə, A vektorumuzu bax parallel köçürməklə, həd keçin köməyi ilə, eyni qayda ilə köçürürük bu hissəyə. Bu oldu bizim A vektorumuz, parallel köçürməklə köçürdük. Sonra B vektorunu isə B vektorunu da parallel köçürəcəyik. Amma B vektorunu parallel köçürərkən bir şeyi nəzərə almalıyıq ki, B vektorunun başlanğıcı A vektorunun sonuna düşsün. Başlanğıcı bu nöqtədədir, bura düşsün. Yani paralel bir özleme şartıyla B vektorumuzu burada kuruluk. Fikir şey verin. B vektorunu nezeledim. B vektorunu ele çötürdüm ki paralel. Hem bu vektorun başlangıcı A vektorunun sonuna düştü. A vektorunun başlangıcıyla B'nin sonunu birleştiririm. Birleştiren de alınan başka bir C vektoru A ve B vektorunun cem vektoru olacak. Onda C vektoru A vektoru istedik B vektoru demektir. Biz indi bizə verilən çalışmada 32-ci çalışmada bu qaydadan istifadə edəcəyik. Deməli, A vektorumuz A oldu. Bu hissəmiz belədir A vektorudur. B vektorumuz B oldu. Bura da balaca B vektordur. Bizdən tələb olunur ki, AB-ni bu olan ikisinin ifadə edə. AB vektoruna bir X vektor deyim. Onda paralelogram qaydasına görə X ilə B-nin cəmi A-ya bərabər. Fikir şey verin. Ulan ikisinin cəmi buna bərabərdir. Burada da ikisinin birinin cəmi A'ya bərabərdir. Onda x vektoru bərabərdir. A vektoru yox. İkisi x vektoru üstə B vektoru x ilə B'nin cəmi bizə A'nı verəcək. A ilə B'nin cəmi C'ni verirsə, eyni qayda ilə x ilə də B'nin cəmi A'nı verəcək. Və buradan x vektorunu tapsam, B sağa keçər və alınlar A vektoru çıxar B vektoru. 32-ci sualda a vektor çıxıb b vektoru, yəni b bəndi düzgün cavabımızdır.